Tale insanı müxtəlif yollardan qəhrəmanlıq zirvəsinə ucalda bilir. Bu yollardan biri də insanın yeniyetməlik illərindən qəhrəmanlıq yoluna cəzb edilməsidir. Həyat bu yolu keçən insanları ən çevik sınaqlardan keçirir, öz mətin xarakterlərini ətrafa aşılayırlar. Biz vətən sevgisinin bənzərsiz tərcümanları olan qəhrəmanları və qəhrəmanlığı ruhumuzda hiss edirik. Qəhrəmanlarda vətən dərdlərinin hüzünlü həsrəti olmasaydı, onlar böyük sevgi yolunun yolçularına çevrilə bilməzdi. Hər qəhrəman öz qəhrəmanlığı nisbətində vətənə, millətə fərqli sevgilər aşılayır. Qəhrəmanlıq hər xalqın varlığını sürdürmək üçün ən labüd olan ruhi fiziki keyfiyyətlərin önündə gəlir. Bugün biz milli qəhrəman, Laçın uğrunda şəhid olmuş Oqtay Güləlioğlu Güləliyevdən söhbət açacağıq. Oqtay Güləliyev 10 noyabr 1962-ci ildə Laçın rayonunun Xaçınyalı kəndində doğulmuşdu. 1982-ci ildə orta məktəbi bitirdikdən sonra hərbi xidmətə çağırılmışdı. O, 1984-cü ildə Poltava Kooperativ İnstitutunun Bakı filialına daxil olur. Oqtay bizim fəxrimizdir. Biz qardaşımla fəxr edirik. Mən uşaq idim, Oqtay bizdən böyük olub. Atamızı erkən itirmişik, atamızı görməmişik. O bizi yönəldirdi, evdə də, çöldə də necə eləmək lazımdır. Onun heç bir vaxtda ağır sözü olmayıb. Həmişə xoş münasibətlə. Bu olar ya olmaz. Ona görə mən həmişə onu kimi qardaş təsəvvürünə gətirə bilmərəm. Amma Oqtay mənim üçün həm ata olub, həm qardaş olub. Həm də Oqtay mənim böyüyüm. Nə deyim, yəni mən atamla qürur duyuram. O təkcə xalq üçün deyil, yəni torpağı üçün, Azərbaycanın bayrağı üçün canından keçib. Yəni təkcə bizim üçün deyil, övladlar üçün deyil. O boyda, yəni üç renkli Azərbaycan bayrağına görə o canından keçdi. Oqtay nə qədər danışsan doğrudan da qurtarmır. Çünki Oqtayın elə bir xarakteri vardı ki, evdə mülayim idi, çöldə sərt bir insan idi. Yəni o çöldə də sərt deyildi, o da çöldə də mülayim olur. Amma elə işlərində, elə gücündə o elə öz işini götürmüşdü ki, həqiqətən çöldə onun məsəl üçün bir sərt insan kimi tanıyırlar. Oqtay müəllimi 92-ci ildə mən müharibəyə başlayandan tanıyıram. Yəni bir döyüşçü kimi, həmişə öz soldatlarına hörmət edən bir insan kimi və bizlə həmişə bir yerdə olur. Yəni heç vaxt bizi ayırmırdı, yaxud harasa bir özü otursun geridə, bizi qabağa göndərsin, bu söhbətlər olmurdu. Oqtay müəllim gözəl insan idi, gözəl döyüşçü idi, gözəl komandir idi, yaxşı hərbiçi idi. Bizi həmişə gözləyərdi, yəni çox vaxtı özü həmişə irəlidə gedib. Oqtay müəllim həmişə bizdən qabaqda olub. 1989-cu ildə İnstitutun İqtisadiyyat Fakültəsini fərqlənmə diplomu ilə bitirərək Laçın rayon daxili işlər şöbəsində pasport bölməsində baş inspektor, sonra isə polis rotasının komandiri təyin olunur. Oqtay mülki adam kimi özünün xidməti vəzifəsinə yanaşması kimi hər kəsin diqqətini cəlb edir. Amma həyat, ağır sınaqlar hər kəsin şəxsiyyətini bəzən ortaya çıxardır. Oqtay da o polisə girəndən sonra rota komandiri təyin elədik. Qısa müddətdə həmin rotaların Sovet ordusu standartlarında hazırlanmasına nail olduq biz. Elə ilk dövrlərdən Oqtayın təşkilatçılığı, işə münasibəti, şəxsi qoçaqlığı, məsələn, bu hərbi baxımdan bu biliklərə yaxınlığı, yiyələnməsi mənim diqqətimi cəlb eləmədi. Çünki mən özüm siftə həyatım hərbiçiliklə başlamışam, zabit olmuşam Sovet ordusunda. Bunu aldı məni və gördüm ki, doğrudan da talihim mi göstəriş oldu, Allahın mı qismət oldu ki, bir ləyaqətli zabit oldu. Bu zaman erməni quldurlarının torpaqlarımıza silahlı basqınları intensiv xarakter almışdı.
Əhalinin təhlükəsizliyinin təmin edilməsində o böyük fədakarlıq göstərdi. Uğursuzluqla sona çatan Daşaltı əməliyyatı zamanı onun rotası mühasirəyə düşən 80 nəfər əskərimizi təhlükəsiz zonaya çıxarmağa müvəffəq olmuşdu. 1991-ci ilin may ayında Laçınla Şuşa arasında 3 erməni kəndi vardı. Bir rotanı Oktay rəhbəri ilə göndərdim Daşaltına və orada çox böyük döyüşlər, o insanları və döyüşçilərin sağ qalanını böyüyəcəkdik, Oktayın kişiliyinə görə xilas oldular. Həmişə gedəndə birinci rota gedir. Ona görə ki, birinci rota vaxtında o yığılmışdı, o komandiri edirdi. Batalyon yarandan sonra bu təzə gələn uşaqlar elə bir döyüş qabiliyyəti yox idi da, demək olar ki. Həmişə gedəndə qabaqda ota gedirdi. Daşaltı əməliyyatında çox adamları əsəriyyətdən, mühasirədən çıxartdı. Oktay Pircahan kəndi yaxınlığında ağır yaralanır. Bir müddət hərbi hospitalda müalicə olunur və yenidən cəbhəyə, öz rotasına qayıdır. Yaralanıb gəlmişdi ilk dəfə Pircahanda. Mən o vaxt rəis maminin şoförü işləyirdim. Gəldim günəşdə, axsıyırdı. Bundan görüşdük, elədik, yəni döyüş yoldaşım getdik, hospitalda yanına dəydik, dedi, gedirəm. Anlarıq var, dedi, Oktay, istirahət elə bir ay yaralısa, dedi, yox, uşaq orada qoyub gələm mən. Mən, məsəl üçün, uşaqları tutdum əlindən, dalınca getdim ki, yəni bizi bu vəziyyətdə qoyub getmə. O, həqiqətən elə. O, anarın belə sinəsindən itələdi, verdi nənəsinin əlinə, anasını. Ki, siz heç nə olmaz, burada yaşaya bilərsiniz, amma orada məsəl üçün də lazımdır, biz torpağa qayıtmalıyıq. 1992-ci il sentyabrında Azərbaycan hərb tarixinin şərəfli səhifələrindən olan məşhur Hocaz əməliyyatı həyata keçirilir. Artıq döyüşlərdə özünü qəhrəman əskər, bacarıqlı komandir kimi bərkimiş Oktay Güləliyevin bu əməliyyatın uğurlu alınmasında xüsusi əməyi olur. Laçın polis dəstəsi çıxdı Hocaz dağının şimal tərəfindən üstünə. Şimal tərəfdən üstünə. Elə bir yerə çıxdılar ki, bunların sağ tərəfində də erməni palatkaları, erməni döyüş palatkaları, tankları, BMP-ləri, şəxsi qüvvəsi və bunların sol tərəfində də, Hocaz dağının o bir tərəfində Hocaz kariyeri edilir. Orada da bunların palatkaları, ehtiyat qüvvələri, texnikaları və bunlar məruz elədilər rasiyanı. Təsəvvür elə. Təbii ki, hərbin bütün qayda qanunları ilə artı abstrel oldu, siftəzən hücumdan qabaq artilleriya ateşi olur, top ateşləri, minamyot ateşləri, hətta qrat ateşləri. Bu momentdə həm sağın başı qarışdı, həm solun başı qarışdı. Və bizim o Laçın kəşfiyyat qrupu ki var, polis dəstəsi çıxmışdılar ora. Bunların sağ tərəfində güllə məsafəsində palatkalar var. Ermənilər bilmir ki, bunların başının üstə yaxşı bir döyüş dəstəsi var və qəfil hücumla o biraz yanaki, ehtiyatlı olan bütün qüvvələri qırdılar. Hocaz döyüşlərində elə bir əməliyyat idi ki, oranı götürmək çətin idi. Ancaq orada rəhmətli Oktay, ordu komandiri vardı, Mayor Əhmədov. Dedi, icazə verin, mən Hocazı azad edeyim, dedi, bacarsız edeyim. Elə bir yer idi ki, oradan bizi arxadan keçidi ermənilərin arxa hissəsinə, biz onları təmiz texnikasını heç sa çıxardan mədilər. Tank, top, hamısı qaldı, hamısını götürmüşdük biz. Saat 10-a qədər həmən Hocaz əməliyyatında artilleriya başlamalıydı, vurmalıydı. Ondan sonra biz əməliyyatı keçməliydik. Oktay idim, mən idim, 2 nəfər də başqa uşaqlardan ən ucqar yerinə çıxdıq, 4 nəfər. Qoşun da arxada gəlirdi. Mən orada bir dağ var, dağın üstünə çıxdım 4-5 metr. Çıxdım ki, bizdən də 4-5 metr aşağı 3 dənə erməni oturubdu. Onlar bizdən xəbəri yox. Mən qayıtdım orada Oktay müəllim dedi ki, Oktay müəllim, əgər onlar bizdən məlumat bilib, bizdən qabaq o dikə çıxsalar, bizim burada hamımızı qıracaq uşaqları. Dedi ki, Nərman, çoxdur, gəl döyüşü başlamaq lazım. 4 nəfər orada döyüşü başladıq və arxa uşaqlar gəlib çatana qədər biz orada birinci o mövqeyini biz özümüz tutduq. Biz sağ istiqamətdən yerdik. 8-11-ci hərbi isə sol istiqamətdən. Laçının yuxarılaşı gəldi, bir Qarakaha. Tam Laçındaydı. Ayın 9-da gündən sonra əmr gəldi ki, əmr gəldi yox, arxada duran ordu, biz gedib Laçınlı olan kimi, hər bir adam da yerini bildiyi kimi. Biz qabaqda gedirdik, adamımız ordu gəlirdi. Ona ki, onlar nabələt adam, yer adam biz idik, yer bilirdik. Sonra dedilər ki, ordu çəkil. Ordu hara çəkilir, bilən yox. Sonra bunlar yenə mühasirə təhlükəsi vardı, oradan zəhləşdik ki, qayısına. Biz də qayıtdıq, orada Xoças qayısına. Ayın 10-unda. 11-də oturmuşuz, nəyəsə 11-i, 12-si otduq. Burada tam orada yerləşdik.
hücum başladı. Erməni başladı hücum eləməyə. Hər istiqamətdən. Ermənistan istiqamətindən, Laçın istiqamətindən yer-yerdən göy-göydən başa düşməli. Onlar əvvəlcə Hocaz kəndini, sonra isə Nərgiz yüksəkliyini ələ keçirməli idilər. Düşmənin qüvvəsi üstünlük təşkil edirdi. Rota üzərinə düşən vəzifəni çətinliklə də olsa yerinə yetirir. Düşmənin xeyli canlı qüvvəsi və texnikası məhv edilir. Bu görüş Şuşa yoluna açılmış dəhlizə tam nəzarət demək idi. Oqtayın rotası düşməni çaşbaş salaraq Sus kəndinə enir, oradansa Qızılça kəndinə qalxır. Bu zaman onlar arxadan atəşə tutulurlar. Başa düşürlər ki, qanları bahasına aldıqları ərazini düşmən yenidən ələ keçirib. Rota çətin vəziyyətə düşür. Mühasirəni yararaq Avazdar yüksəkliyinə qalxıb, oradan da Hocaz kəndinə dönürlər. Elə bu vaxt yenidən mühasirəyə düşürlər. Oqtay vəziyyətin ağır olduğunu başa düşür. Yoldaşlarının bir hissəsini təhlükəsiz yerə keçirsə də, özü qəhrəmancasına həlak olur. Həmin gün, rəhmətə gedən günü, onun üstündə bu çıxdı Hocaz daşının başına, dedim gəlin durun maşının yanına, dedi yox. 3 dəfə buna dirəndə, bir dost olmuşuq, münasibətimiz çox olub. Dedi sən adda bizə Qaraçanlı kəndi var, oradan yemək gətir, uşaq acıdır. Dedim gətirərəm də, özdə pis döyüşlər gedir, da elə bir ki, hardadır. Silah, mənim patron adamsa mənim maşında böyürlərini hər deyirəm. Mən elə bir ki, özü bugünkü gündə bəlkə də birinci Allahıma, ikinci ona boş deyəm ki, məni o yanından məcbur göndərdi, çoxların göndərdi. O bayaq Nəriman danışdı, Rafael danışacaq, hamısı böyründəydi. Ona hamısını əmr elədi ki, düşün aşağı bura, buranı vururlar. Elə bir ki, ürəyinə danmışdı. Mən getdim, çörək, produktu götürüb, qayıdıb gələndə rasiya barada maşında eşitdim, dedilər ki, bəs Oqtay buradalar. Oqtay müəllim çıxdı ki, buradan düşmək lazım. Rafaeldir, mən idim, 2 nəfər də yoldaşlar var, bunların adı yanına çıxırdı. Mən dedim ki, komanda, düşməkçiyə hamımız düşməliyik də, buradan hamımız düşək. Dedi ki, mən əmr edirəm, hamımız düşürük yerə. Mən oradan veşimi də götürdüm, avtomatımı da düşdüm qayanın dibinə. Qayanın dibinə düşəndə gördüm ki, top düzgün üstümüzə düşür. Topun səsindən mən hiss elədim ki, top düzgün üstümüzə. Qayanın dibində bir yer var. Mən özümü sıxdım ora və ani top düşən kimi hiss elədim ki, top düşdü üstümüzə. Çıxdım, mən çıxan kimi gördüm ki, üstümə nəsə düşdü. Başım belə qaldım ki, Oqtayın başının qapaqlığı. Bu qapaqlığı mən götürdüm, özü də arxası üstə qayadan asılı idi. Qayadan çəkdim, saldım aşağı və elə bir vəziyyət idi ki, hər tərəfdən bizi bombardıman edirdilər, yağış kimi yağırdı üstündə. Axşam idi, oturmuşduq həyətdə. Bir də gördüm ki, bir dənə tanımadığım bir kişidir. Gəlib qapını döyür, deyir ki, bəs Kürəli Oqtayın yoldaşı sənsən. Dedim ki, hə. Dedi, bəs yaralanıb, vəziyyət ağırdır, bəs siz istəyirlər. Düzü, mən yenə də inandım, amma qaynanam yox, xalam yox. Xalam dedi ki, yox, belə ölüb, yəqin ki, vurulub. Arvad heç inanmadı. Mən uşaqların hərəsinin bir qolundan tutdum, çıxdım, o qaldığımız yerdən metroya yaxındır, metroya sarı. Sonra gördüm kişi mənim qolumdan tutub, deyir ki, orada deyil, bu tərəfdədir. Mənim baldızım deyil, metronun yaxınlığında olur, həyət edin. Onda mən başa düşdüm ki, həqiqətən o insan yoxdur. Bütün yüksəkliklərdən ucada dayanan bir zirvə var. Şəhidlik zirvəsi. Bu zirvəyə qalxmaq hər kəsə nəsib olmur. Yalnız müqəddəs amallar uğrunda çarpışan, qorxu nə olduğunu bilməyən, vətən və xalq yolunda canını fəda etməkdən çəkinməyən cəsarətli, ləyaqətli insanlar yüksələ bilərlər bu uca zirvəyə. Bu yüksəkliyə ucalan insanlar ölmürlər. Əksinə, ölümləri ilə əbədilik qazanırlar. Xalq şairi Bəxtiyar Vahabzadə şəhidləri belə vəsf etmişdi. Qatil gülləsinə qurban gedərkən gözünü sabaha dikdi şəhidlər. 3 rəngli bayrağı öz qanları ilə vətən göylərinə çəkdi şəhidlər. Bugün Oqtay Güləliyevin oğlu Anar qəhrəman atasının yolunu davam etdirərək polis qüvvələri sırasında vətənin keşiyində dayanıb. Mənim atam çox çətin şəraitdə döyüşüblər. O dövrdə silah qıtlığı idi, silah çatışmamazlığı vardı, pərəmpərəncilik idi. Yəni, hakimiyyət davası gedirdi. O zaman hamı tam müdafiə qoşunları tam bəlli deyildi, polislər vuruşurdular. Amma indiki dövrdə Cənab Ali Başkanımız İlham Əliyevin məqsədyönlü siyasətinin nəticəsində inanıram ki, torpaqlarımız geri qayıdacaq.
Və buna da əminəm ki, o torpaqlarımız geri qayıtdıqdan sonra atamın xidmət etdiyi o torpaqda, çalışdığı o torpaqda inşallah o xidməti mən davam etdirəcəm. İllər ötüb, qərinələr dolaşsa da, şəhidlər heç zaman unudulmur. Həmişə minnətdarlıq duyğuları ilə yada salınır, xatirələrinə dərin ehtiram bəslənilir. Azadlığı, müstəqilliyi, babalardan miras qalan torpağı uğrunda oğlunu, qızını şəhid verən xalq xoşbəxt xalqdır. Bu mənada Azərbaycan xalqının qürur hissi keçirməyə, başını uca tutmağa tam mənəvi haqqı var. Azərbaycanın müstəqilliyi, torpaqlarımızın toxunulmazlığı uğrunda canlarını fəda etmiş şəhidləri müqəddəs bir amal birləşdirir. Biz gəldi gedərik, tə ki vətən yaşasın. Can qurban etmənin vaxtı çatıbsa, səndən hansı namərd əsirgəyər can? Koyuram başımı ayaqlarına, ey ana torpağım, ey Azərbaycan. Üstünə ateşlər yağan torpağım, məhəbbət ocağım, ülfət ocağım. Ay mənim hamıya bar verən bağım, ah çəkmə buludlar yanar.